ne dillerine diriş kipenler okuysam. Классик мугалимде сиябыш мәле. Классик. Сен келип бердин, бул да классик болмал. Әзер хан, бу акта сиздин фикириңиз неже? Харжы бар, сиябыш берме, бунун да пулун бермелисин. Сиябыш мәле классик айминат мунасабатыңыз не тәрбе? Чок пис. Ние? Чиги ортада сен сөйлөмө. Да? Ola şurala göreydi. O gelir videoda bu gitsin. Ha sen hoş mu? Ne tabi bu? Ha. Şey zengirli bir lan abi. Kimize mi bu? O. Five şey. Ha kim bilir o bu? Ne five? Five ne lüksün rehberimiz lazım. Rehberimiz. Sizə də böyük hörməti var. Yəni ki, narahat olmayın. Hər tərəfli yaxşı olacaq Allah bilsin. Bizim qapımın əciyyəsizin deyil. Sən o alışan olan daha çox. Sən bir mənə. Məsələn, telefon arxasını desin, zahid fasonda olur.